Rüstəm müəllim, xoş gördük sizi. Necəsiniz? Təşəkkürlər, siz necəsiniz? Təşəkkür edirəm. Rüstəm müəllim, ilk olaraq istəyirəm izləyicilərimiz sizi daha yaxından tanısın. Biraz özünüz haqqında. Mən professional fəaliyyətimi universitetdən sonra radio televiziyada başlamışam və hər zaman televiziya işi ilə məşğul olmuşam, radio işi ilə məşğul olmuşam. Hal-hazırda da o işlər davam edir. Yəni radio davam edir, ondan sonra televiziya üçün məhsullar hazırlanır, proqramlar, daha doğrusu əsasən seriallar hazırlanır və yayımlanır. İki universitet bitirmişəm. Bunlardan biri konservatoriya, digər isə Qərb Universitetidir, ikinci ixtisas almışam, amma hər zaman televiziya radio sahəsində çalışmışam. Televiziya quruculuğu, radio quruculuğu sahəsində həyatımın böyük bir hissəsi ona bağlı olub. İndi də hal-hazırda davam edir. Biz həm indi radiomuzu işlədirik, davam elətdirik, həm də televiziyalar üçün ATV, ARB və ictimai televiziya üçün seriallar çəkirik hal-hazırda. Rüstəm, mən bir qayıtmaq istəyirəm illər öncəyə, hansı ki Space TV-də siz orada çalışmışsınız. O ilk televiziyaydı, hansı ki 90-cı illərə təsadüf edir də bu Xeyr, səfərlərin mən ilk üzərində. işimi aynısta başlamışam. Aha. 95-ci ildə. 95-ci ildə radioda xəbər direktoru kimi başlamışam. Ondan sonra Internews, sonra isə Space 98-ci il Space-də xəbər direktoru olmuşam. Bir ildən sonra isə 99-cu ilin noyabr ayında isə Space televiziyasının icraçı direktoru vəzifəsinə təyin olmuşam və 2001-ci ilin sonuna qədər bu vəzifədə çalışmışam. Baxın, o 90-cı illərdir də o illər, hansı ki onda televiziya tamam başqa cür idi. Xəbər, proqramları, verilişlər, ümumiyyətlə də situasiya başqa idi. Bax, onda nələr tələb olunurdu ki, hansı ki indi o yoxdur. Çünki çox dəyişib. 90-dan bu yana, 2000-ci illərdən bu yana çox dəyişikliklər olub. Sovet dövründən çıxan televiziya ilə müstəqillik dövrünün televiziyaları fərqlənir. Yəni o proses tədricən davam edib. Sovet dövründə təhsil almış və öyrənmiş, televiziya çox öyrənmiş insanların yaratdığı televiziyalar təbii ki, tələblər daha ciddi idi. Aparıcılara qarşı, mətnin yazılmasına qarşı, verilişlərin janrına qarşı olan tələblər tam fərqli idi, daha ciddi idi, daha dəqiqliklə hər şey öyrənilirdi, araşdırılırdı, yazılara çox ciddi fikir verilirdi. Təbii ki, müstəqillik dövründə sonradan yeni nəsil gəlir, yeni nəslin artıq aldığı təsir və ya almadığı təsir təsir edir bizim televiziyalarda yaradılan məhsulların keyfiyyətinə. Ona görə də indiki yazılan mətnlər, indiki televiziya verilişlərinin keyfiyyəti biraz fərqlidir. Amma rəngarəngdir. Elə janrlar var ki, televiziyada onlar heç vaxt 90-cı illərdə olmayıb, artıq indi onlar yavaş-yavaş 2000-ci illərdə, 2010-cu illərdə Azərbaycan televiziyaçılığına o janrlar gəldi, o üslublar gəldi. Yeniliklər də var, yaxşı işlər də var, yəni irəli atılmış addımlar da var, amma keyfiyyətdən biz geri çəkilmələr də var. Bunları belə xarakterizə eləmək olar, çünki heç cür deyə bilmərik və iddia edə bilmərik ki, hal-hazırda yaradılan televiziya verilişləri Sovet dövründə yaradılan televiziya verilişlərinin və ondan sonraki keçid dövründə yaradılan televiziya verilişlərinin keyfiyyətcə yüksək. Bəli, ola bilər görüntü keyfiyyəti yüksək ola bilər, ola bilər səs keyfiyyəti yüksək ola bilər. Yəni texniki parametrlər inkişaf edir, bəli, texnikadakı dünyanın aparıcı ölkələrində hazırlanıb gələn, istehsal olunub gələn texnikadır. Ona görə bunlardan yaxşılığa doğru danışmaq olar. Amma digər tərəfdən isə obyektiv baxsaq, cəmiyyət qarşısında məsuliyyət məsələsi biraz arxa plana keçir yavaş-yavaş televiziyalarda. Bu da əslində cəmiyyətimizi narahat etməlidir. Çünki cəmiyyət qarşısında televiziyanın, radionun ya da kütləvi informasiya vasitəsinin çox böyük məsuliyyət daşıyır. Bu məsuliyyəti hər bir televiziyada çalışan insan, hər bir televiziya mütəxəssisi başa düşməlidir ki, mən bu cəmiyyətə nə təqdim eləyirəm? Çünki biri var ki, sən öz sosial şəbəkəndə yazasan 15 dənə, 20 dənə, 100 dənə, 500 dənə dostunun arasında və ya nə bilim 100 min dənə dostunun arasında, amma biri də var ki, bir televiziyanı bir dənə 1 milyon, 2 milyon, 3 milyon adam izləyə bilər və izləyir də. Ölçümlər də bunu göstərir. Ona görə də bu məsuliyyəti dərk edib addım atan, bu məsuliyyəti dərk edib televiziya verilişi yaradan Azərbaycanın həqiqətən də milli mənəvi dəyərlərinə, Azərbaycan mədəniyyətinin daha yaxşı tanıdılmasına xidmət edən verilişlərin sayı azalır. Məsələn,
O zamanlar bir senzura var idi. Hansı ki indi düşünürəm ki, o yoxdur ya daha asanlaşdırıblar. Çünki istər diktorlar, aparıcılar, xəbər aparıcıları, şou veriş aparıcıları, bunlar daha belə səlis danışırdılar. Yəni sırf iki məsələn, musiqi verib oynamaq, yəni bir maarifləndirmə var idi, bir tamaşaçıya çatdırma nəsə var idi. Amma indi o çox azalıb. O senzura yoxdur deyə elədi, yoxsa hansısa problemlər ortaya çıxır. Təbii ki, senzura o vaxt var idi və ona görə də senzurada uyğun insanlar öz işlərini qururdular. Bilirlər ki, nə senzuradan keçə bilər, nə keçə bilməz. İndi tam azadlıqdır, senzura yoxdur. Amma bu tərəfdən də senzura olmadığı təqdirdə digər tərəfdən professionallıq önə çıxmalıdır. Yəni alınmış professional təhsilin nəticəsində fəaliyyət ortaya çıxmalıdır. Yəni normal professional təhsil alınmalıdır. O professional təhsildə insanlara nəyin doğru, nəyin yanlış olduğu öyrədilməlidir. Professionallığın artırılması üçün nələrin etmək lazım olduğunu öyrədilməlidir və dünya televiziyalara, dünyanın başqa inkişaf eləmiş dövlətlərində təcrübələr keçirilməlidir və bütün bunların hamısı yəni senzuranı əvəz eləməlidir. Yəni insanlar başa düşməlidir məsuliyyəti, cəmiyyət qarşısında məsuliyyəti, yetişən gənc nəsil qarşısında məsuliyyəti başa düşməlidir insanlar. Bəzən orta, daha doğrusu gənc nəsil aparıcılar və ya prodüserlər, onların hazırladığı verilişlər bəzən unudurlar. Çox tez bir zamanında müvəffəqiyyət qazanmaq üçün onlar müəyyən addımlar atırlar, müəyyən verilişlər hazırlayırlar, amma başa düşmürlər ki, bunun nəticəsi 10 ildən sonra nə ola bilər? Kimlər baxıb, kimlər ondan örnək götürüb və ya yəni biz deyirik, istəmirsən baxma, amma olmur axı. Evdə valideyn yox, uşaq oturub baxır. Bunu da anlamaq lazımdır ki, əgər uşaq ona baxırsa, demək o baxır. Sadəcə baxır, xoşuna gəlir, baxır və onun artıq psixologiyası formalaşır, onun insanlara, cəmiyyətə münasibəti formalaşır. Bütün məsuliyyəti dərk eləyərək məncə addım atmaq lazımdır. Əslində özümüz özümüzü bir senzura eləməliyik əslində ki, biz bu cəmiyyətə nə veririk, bu cəmiyyətə bu necə təsir edə bilər, bu insanlar yetişən nəsil, bizdən sonra gələn nəsil necə formalaşa bilər. Məncə bunun nəticəsidir ki, artıq görürsünüz ki, yetişən nəsil arasında fərqli yanaşmalar var, çox çətin həll olacaq problemlər yaradırlar o insanlar. Bundan betəri də ola bilər. Yəni bunu biz unutmamalıyıq. Çünki elə Amma mən məsələdir. demirəm ki, bunlar hamısı televiziyanın üzərinə düşən bir məsuliyyətdir. Xeyr, elə deyil. Təhsil var burada, cəmiyyətdəki münasibətlər sistemi var, bundan sonra sosial vəziyyətimiz var və bunlar hamısı təsir edir təbii ki, amma orada televiziyanın da payı var, radionun da payı var, onu biz bilməliyik. Bilirsiniz, televiziya media elə bir orqandır ki, və yaxud məlumat çatdırır cəmiyyətə. Yəni insanlar məlumatları hardan alır ki? Radiodan, televiziyadan və yaxud qəzet oxuyaraq. Yəni amma bir tərəfdən maarifləndirmə tərəfdən olsa, düzü bütün günü oturub sakit bir verilişə də baxmaq olmaz. Yəni orada şou proqram da olmalıdır. Amma hər hansı bir telekanalı açırıq və səhər şou, günorta şou, axşam şou. Və burada heç bir şey öyrənilmir. Sadəcə iki ifaçı yerlərini dəyişir, verilişləri dəyişir, səhər verilişdə olur, axşam verilişdə olur. Yəni bu, məsəl üçün, mən izləməyi sevmirəm. Mən orada heç bir şey götürmürəm. Üç dənə mahnıdırsa dinləyəcəm. Əgər mən o musiqini dinləmək istəyirəmsə, mən açıb məsələn YouTube-dan da dinləyə bilərəm və yaxud da. Amma mən baxıram ki, tamaşaçıya heç də çatmır. Və yaxud aparıcılarda səlis danışıq məsələn problemləri var. Sözləri düzgün tələffüz edə bilmirlər. Yəni bir məişət dilində danışır. Məsəl üçün illər öncə siz daha yaxşı bilirsiniz hansı ki, televiziyada bir dil problemi olmamalı idi. Səlis danışmaq lazım idi. Hansı ki, indi aparıcılarda elə deyil. Məişətdə necə danışırlarsa, hansı frazalarını istifadə edirlərsə, hal-hazırda elədir televiziya. Yəni bu kimi problemləri necə aradan qaldırmaq olar və yaxud buna kim nəzarət etməlidir? Necə olmalıdır? Doğru vurguladınız ki, bu dil məsələləri həmişə aktual olub. Ümumiyyətlə, bütün ölkələrdə dil məsələləri aktual. Dil elə bir şeydir ki, tez bir dəyişir, assimilyasiya uğraya bilər, yeni sözlər əlavə olunur, yeni fikir ifadə formaları əlavə oluna bilər. Yəni dil belə əllə tuta biləcək material bir şey olmadığına görə, insanın birbaşa düşüncəsi ilə bağlı olduğuna görə, yalnız eşidilərək, oxuyaraq öyrənilir, amma çox heyif ki, bizdə oxumaq səviyyəsi həddindən artıq aşağı düşüb. Yəni həm dərs oxumaq, həm də ədəbiyyat oxumaq, digər elmi, nə bilim, əsərlər oxumaq və digər, ümumiyyətlə, oxu ilə bağlı böyük problemimiz var. Ümumiyyətlə, ölkədə bir problem var. Yəni, hətta mən görürəm ki, gənc nəsil dərsləri belə oxumağa çox tənbəlliklə yanaşır. Əslində, bu tənbəllik ən böyük bəlalarımızdan biridir bizim. Oxumaqla, təhsil almaqla dili zənginləşdirmək, dilin
bütün çalarlarına yiyələnib, o çalarları da sonradan televiziyaya, radioya gətirmək mümkündür. Bu təhsillə mümkündür. Bu bir də ki, təhsil alan insanların televiziyada, radioda çalışmağı ilə mümkündür. Birinci növbədə təhsilimizə baxmaq lazımdır. Mənim fikrimcə, yəni televiziya və radioda işləyən insanların təhsili yüksək səviyyədə olmalıdır. Yəni orta məktəb bitirmiş insanlar, yəni Azərbaycan dilinə normal yiyələnməmiş, Azərbaycan dilinin incəliklərini, onun formalarını, onun ifadə formalarını öyrənməyən insanlar, Azərbaycan ədəbiyyatı və şeiriyyatı ilə tanış olmayan insanların təbii ki, danışığı bu vəziyyətdə olacaqdır. Amma kimlər ki, Azərbaycan ədəbiyyatını bilir, yəni dil harada yaşayır, ən əsas ədəbiyyatda yaşayır, yazıda yaşayır, dilin gözəl forması yazıdadır. Amma bugünləri biz yazı ilə əlaqəmiz kəsildiyindən yalnız şifahi yaradıcılıq məsələləri ilə məşğul olduğumuzda, yəni ondan-bundan eşidərək, aramızda danışaraq dili mənimsədiyimizdən, ona görə də bizim dilimiz və danışığımız, həmçinin də televiziyada danışığımız get-gedə səviyyəsi aşağı enir. Çünki bizim yazı ilə əlaqəmiz kəsilmişdir. Nə zaman ki, biz yazıya döndük, oxumağa başladıq yazıdan, çünki yazıda fikir daha aydın, daha səlis, daha qaydalara, qanunlara uyğun şəkildə ifadə olunur. Nəinki şifahi danışıqda. Ona görə nə zaman ki, Azərbaycan televiziyasına çalışan insanlar yazıya döndülər, gözəl əsərlər oxudular, yəni 100 əsr bundan, 10 əsr bundan qabaq da yazılmış əsərlərimiz var Azərbaycan dilinə və ya tərcümə olunmuş Azərbaycan şairlərinin yazılan əsərləri və bunları oxudular, bunları öyrəndilər, o insanların mütəfəkkirlərin fikirlərini və ondan da bu tərəfə, üzü bu tərəfə 20-ci əsrdə çox böyük bizim dilimiz inkişaf mərhələsi keçmişdir. Onları öyrənsələr, yazıya qayıtsalar, yazı ilə təmas qursalar, onda görəcək ki, bizim dilimizin səviyyəsi, bizim aparcılarımızın və ya prodüserlarımızın və ya redaktorlarımızın dillə münasibəti dəyişdi. O münasibətin dəyişməsi təbii ki, gətirib çıxaracaq verilişlərin keyfiyyəti, dil baxımından keyfiyyətinin artmasına, yəni Azərbaycan dilinin daha gözəl şəkildə, daha səlis şəkildə bizim tamaşaçılara, dinləyicilərimizə çatdırılmasına gətirib çıxaracaqdır. Bu belədir. Yəni, məsələn, gənclərimiz baxır ki, hə, iki aparıcı və yaxud bir aparıcı, məsəl üçün, danışır, deyir ki, hə, bu səhv edirsə, deməli, mənə də oxumağa ehtiyacı yoxdur. Onlar sadəcə bir məşhurlaşmaq bir abahasında olurlar. Məşhurlaşmaq istəyirlər ki, hamı bizi tanısın. Yəni, bir növ bu yanlış addımdır. Yəni, məsələn, siz özünüz TV-lərdən ən çox nəyi bəyənmirsiniz? Və yaxud nəyi bəyənirsiniz? Vallahi çətin sualdır. Televiziya o qədər rəngarəng, maraqlı və çox şahəli bir fəaliyyət növüdür ki, da ona demək olmaz ki, nəyi bəyənmirsiniz, nəyi bəyənmirsiniz. Təbii ki, hər şey müqayisədə ortaya çıxır. Elə şeylər var ki, bizim inkişaf səviyyəmiz hələ ona gəlib çatmır. Yəni, onun inkişaf səviyyəsi ilə bağlıdır, yəni deyirəm, təhsil səviyyəsi ilə bağlıdır. Məsələn, başqa dünyanın aparıcı universitetlərində oxuyub gələn jurnalistlər, rejissorlar, televiziyada çalışmaq üçün rejissorlar falan yoxdur burada. Hələlik Azərbaycanın yerli demək, universitetlərində və ya məktəblərində təhsil almış insanlar gəlirlər televiziyaya. Amma mən çox istərdim ki, məsələn, dünyanın aparıcı universitetlərində çox ciddi təhsil almış insanlar gəlsinlər televiziyaya. Onda keyfiyyət dəyişəcək. Amma nəyi bəyənirsiniz, nəyi bəyənmirsiniz? Bəzən elə olur ki, xəbərlərdə bəyəniləcək materiallar gedir. Görürsən ki, bunlar hamısı, yəni bütün o qayda qanunlara uyğundur. Amma çox vaxt xəbərlər, məsələn, baxsaq, onu görərik ki, yarımçıq informasiya axıra qədər verilmədi və xəbərlər bir sürət getdi, tamamlandı, amma səndə o qədər suallar doğurdu ki. Sən bu bəyənmirəm bunların hamısı, çünki xəbərlər biraz tam olmalıdı və tamaşaçı həmin o 3 dəqiqə, 2 dəqiqə xəbəri izlədikdə onun üçün tam aydın olmalıdır. Onda sual doğurmamalıdır məsələlər. Amma bizlər gedirlər, bir dənə başlanıcıdan 2 dənə cümlə yazırlar, sonra kimdənsə bir dənə müsahibə alırlar, axırına da yekun vurmadan gətirirlər, montaj edirlər, efirə verirlər. Məsələn, bunları heç bəyəniləsi bir şeylə deyəm. Xəbər baxımından xəbər çox axsıyır bizdə. Çox axsıyır bizdə. Xəbər proqramlarının ümumi quruluşu. Çox vaxt baxırlar və xəbər proqramına bir-iki dənə ciddi xəbərlər verib, ondan sonra show, biznes xəbərləri və ümumiyyətlə tamaşaçını maraqlandıra bilən sosial xəbərlər, hadisələrlə, daha dolu xəbərlərlə daha çox reyting qazanmaq istəyirlər və ona görə də bu xəbərləri bir balaca yönünü dəyişirlər. Amma xəbərlərin bir
rəsmi tərəfi vardır. Xəbərlərin bir rəsmi təqdimat tərəfi vardır ki, bu heç vaxt unudulmamalıdır və bu rəsmi xəbərlər mütləq gözəl şəkildə, demirəm təkcə dövlətin olsun, ümumiyyətlə bir onun təqdimat forması normal bir formada bizim tamaşaçımıza, dinləyicimizə çatdırılmalıdır və digər xəbərlər də ola bilər. Təbii ki, xəbərlər bir neçə hissədən ibarət olur. Təbii ki, mədəniyyət xəbərləri də olmalıdır, orada idman xəbərləri də olmalıdır və digər xəbərlər də olmalıdır, amma xəbərin əsas hissəsi, yəni bu gün ölkədə və ya dünyada nə baş verir, nə oldu, kim dövlət rəsmiləri nə dedilər, niyə dedilər, nəyə dedilər və s. və s. bütün bunlar hamısı suallara tamaşaçı cavab tapmalıdır. Digər verilişlərdə isə siz bayaq qeyd elədiyiniz kimi səhər proqramları bitdikdən sonra bütün bir neçə televiziyada eyni vaxtda eyni tip proqram başlayır. Eyni tip, hansını açırsan 4-5 nəfər oturub divanın üstündə onlardan əksəriyyəti musiqiçidir və 2-3 kəlmədədənsə danışırlar, ondan sonra isə nə edirlər, başlarlar oxumağa. Yəni, başa düşürəm, həmin vaxt qeyri prime time vaxtı olduğu üçün ora televiziya çox investisiya qoymaq istəmir. Ucuz bir şeylə, investisiya ilə həmin vaxtı dolduraraq müəyyən kiçik reytinglər qazanmaq istəyir. Bilmirəm, mən hal-hazırda Azərbaycan aparıcı televiziyalarına deyə bilmərəm nəyə görə bunu verirlər, amma çox təəssüf ki, bu belədir. Yəni, tamaşaçı nə görür? Açır televiziyanın 4 dənə kanalda abadan çevirir, 4-ündə də eyni tip verilişlər görür. Hətta görürsən ki, bir müğənni bugün buradadır, sabah digər televiziyadadır, birisi gün isə o birisi televiziyadadır. Məsələn, artıq müğənnilər də tükəniblər. Yəqin ki, bu bir dalga da gəlib keçəcək. Mən ümid eləyirəm ki, belə olacaqdır və sonradan bizim televiziyalarda bu tip proqramlar yavaş-yavaş yerini digər proqramlara əvəz eləyəcəkdir. Amma həmin vaxtda da götürüb hər hansı bir elmi-populyar sənədli film qoymaqla, yayınlamaqla biz tamaşaçını itirə də bilərik. Yəni, televiziyalar bunu fikirləşdiyindən ona görə də çalışırlar ki, tamaşaçını həmin vaxtda öz əhatə dairəsində, həmin auditoriyanı öz əhatə dairəsində saxlasınlar. Yəni, bu baxımdan belə edirlər. Amma bir çox insanlar, yəni təhsilli, işi, gücü olan insanlar həmin vaxt baxmırlar televiziyadan. Yəni, o proqramlar evdə oturan insanlar üçün əsasən nəzərdə tutulur. İndi, çoxu deyə bilər ki, mən bunu bəyənmirəm, amma bəyənmirsən, baxma. Bunu da deyirlər. Deyirlər ki, bəyənmirsən, baxma. Çevir başqa proqramlara, bax, şükür Allaha, Azərbaycanda hər şey azaddır və digər ölkələrində yayımlarını izləmək olur. Belədir vəziyyət. Mən öz sahəmə biraz öz sahəm barədə danışmaq istəyirəm, hansı ki, biz əsasən televiziya serialları istehsal edirik. Bu sahədə də maraqlı proseslər baş verdi. 2011-ci ildə ilk dəfə prezident fərman sərəncam verdi və Azərbaycan televiziyalarına vəsait ayrıldı və bu vəsait hesabına onlarla filmlər çəkildi, yəni televiziya serialları çəkildi və bu bir başlanıc oldu. Adda budda işlər görülürdü 2011-ci ilə qədər, amma 2011-cidən sonra isə bu sistematik şəkil aldı və Azərbaycanın aparıcı bir neçə kanalı artıq bu sektorda yavaş-yavaş sifarişlər etməyə başladılar, bəzilərini isə özləri başladılar istehsal etməyə. Bu sevindirici bir hal oldu. Çoxları deyir ki, biz başqa ölkələrlə müqayisədə səviyyəmiz aşağıda filan deşməkən, amma biz bilməliyik ki, Amerikanlar və ya nə bilim, elə hətta Ruslar olsun, elə Avropalılar olsun, onlar 40-cı, 50-ci illərdən və ondan da əvvəlki illərdən bu sektorda vardılar və bu sektorda böyük bir ənənə var, o ənənə davam edir. Və o sektor böyük olduğuna görə, uzun illər arası kəsilmədən inkişaf elədiyinə görə, o sektorda çox böyük bir maliyyə imkanları cəmləşmişdir. Yəni, maliyyə itmir. Yeni məhsullar istehsal elədikcə gəlir, üstünə arta böyüyür. Məsələn, əgər, məsələn deyim, 50-ci illərdə əgər bir seriyanı Amerikada, məsələn deyirəm, bilmirəm də, ola bilər ki, 50 minə çəkirdilərsə, indi 500 minə çəkirlər. Və ya bir neçə milyona çəkirlər bəzi şeyləri, bəzi mürəkkəb serialların bir seriyasına. Ona görə də bu deməkdir ki, bizdə isə sektor təzə yaranır. Bu sektora hələ maliyyə gəlməlidir, bu sektor özünü tutmalıdır, bu sektor ayağa qalxmalıdır. Hal-hazırda, məsələn, dünyada belədir ki, istehsal şirkətləri gətirib özləri təqdim edirlər, artıq çəkdikləri məhsulları satırlar. Yəni, orada bir vəsait vardır, bu vəsaitdən istifadə edərək ağıllı ideyaları reallaşdırırlar və gözəl əsərlər yaradılır. Amma bizdə isə bugünləri televiziya sifarişi olmasa, Azərbaycanda bir dənə serial çəkilməyəcək. Görürsünüz, fərq buradadır. Televiziya mütləq sifariş eləməlidir. Vəsait ayırmalıdır, həmin vəsaitə də Çünki film hazırlanmalıdır. Həm
vəsait çox tələb eləyir, həm zaman tələb eləyir. Yəni bu bir günlük çəkiliş deyil ki, bir günlük çəkdik, bitdi. Bu günlərlə davam edən bir prosesdir. Hər gün davam edən bir prosesdir. Hər gün gecə gündüz davam edən prosesdir. Və yeni olduğu üçün biraz qorxu var məsələn rejissorlarda, prodüserlarda. Bu məsəl üçün məvacibi ayrılan bir sponsor olmalıdır. Yəni bu pul tələb eləyən bir işdir. Məsəl sponsor olmasa çəkmə mümkündürmü? Məsələn televiziyalar hal-hazırda bir neçə şirkət sponsorsuz işləyir. Yəni ki, televiziyaların ayırdığı sifarişlər hesabına, yəni verdiyi sifarişlər hesabına çəkilir. Və o cümlədən də bizim şirkətimiz televiziyanın ayırdığı vəsait hesabına öz işini davam elətdirir. Bəziləri var ki, bəli, sponsorlar tapırlar, amma sponsorlar Azərbaycanda hələ o gücdə deyillər ki, onlar çox böyük vəsait hesabına böyük işlər gördürsünlər. Məsələn, biz də deyirlər ki, niyə tarixi filmlər yoxdur? Tarixi film həmin dövrü yaratmaq deməkdir. Onun yaşayışından, geyimindən, nəqliyyat vasitəsindən tutmuş hamısını yaratmaq deməkdir. Onu təzdən sıfırdan yaratmaq lazımdır. Ciddi araşdırmalar, çox illərlə bəlkə də ssenari üzərində iş tələb edən bir sahədir. Ona görə də bunlar yavaş-yavaş olacaqdır. Sektor böyüdükcə olacaqdır. Bizim bu serial sektoru, yəni televiziya üçün bədii əsər hazırlayan sektor böyüdükcə, onda bizim gözəl işlərimiz ortaya çıxacaqdır. Yəni bu bir-birlə bağlı olan məsələdir. Amma başqa ölkələrdə isə illərlə bu var və sektor ildən ilə böyüyə-böyüyə gedib. İnkişaf edir. İnkişaf edir və ora çox böyük maliyyə vəsaitləri gəlib, istehsala xərclənib, böyük bir hissəsi qalıb. Bir hissəsi böyük bir yoxsa bir hissəsi qalıb. Və belə-belə-belə şirkətlərin arxalarında çox böyük maliyyə imkanları var. Şirkətlərin özlərini qazandığı, illərlə qazandığı pullar var. O pulları təzdən istehsala onlar qoyurlar, yönəldirlər və daha gözəl əsərlər hazırlayırlar. Bu məsələn bu qədər seriallar çəkilir də son illərdə, belə desək, sizin də production media master çəkir. Amma məsələn çox adam deyir ki, bizdə serialı yoxdur, baxımlı deyil və yaxud elə mövzuya toxunurlar ki, maraqlı deyil və ya süyünü çıxır. Məsəl üçün, tamaşaçı məişət dilində istəyir. Məsələn, necə türk serialları, xarici seriallara baxırlar? Orada məişət dilində danışırlar. Evdə necə danışırlarsa, məsələn, o çəkilişidir. Amma bizdə elə idi ki, sırf kitab cümlələrindən istifadə edirlər. Bu da tamaşaçıya xoş gəlmir. Deyir, bu süni danışır. Məsələn, qəbul eləmir. Bəlkə əvvəl elə idi, amma indi artıq dəyişir. Dəyişir. İndi dəyişir və ondan başqa, hər yazılan şey onsuz da aktyor oynamır. Onu siz bilin. Yəni, hər yazılan cümləni aktyor eyni ilə təkrar eləmir. Təbii ki, aktyor onun öz dilinə, öz üslubuna, öz emosional vəziyyətinə uyğunlaşdırıb onu ifadə edir və ona əsas odur ki, fikir olsun, amma yəni çox az-az aktyorlar ola bilər ki, nə yazılıbsa onu da təkrar edirlər. Yəni bu bir yaradıcı bir məsələdir, yaradıcı proses olduğuna görə bu belədir. Amma yəqin ki, bizim aktyorlarımız hələ Sovet dövründə təhsil almış, orada formalaşmış bir çoxları həmin dövrün zəmanənin aktyorlarıdır. Onlar da yavaş-yavaş müasir tələblərə uyğunlaşırlar və yeni nəsildə yəqin ki, öyrənməlidir, çox şey öyrənməlidir. Həm ciddiyyət öyrənməlidir. Digər tərəfdən isə öyrənməlidir, yəni müasir Azərbaycan dilinin imkanlarını, bütün ifadə vasitələri öyrənilməlidir. Onda görəcək ki, yeni, daha maraqlı və xalqa yaxın, cana yaxın bir şeylər, bir əsərlər meydana çıxırlar. Məsələn, seriallarda biz bilirik ki, xarici seriallarda, istər Türkiyədə, bir günlük bəlli bir, yaxşı bir ödəniş verilir aktyorlara. Bizdə necədir, məsəl üçün, bir günlük verilir, ya aylıq maaş kimi, ya qarılar kimi? Türkiyədə də həftəlikdir. Yəni, orada həftəlik seriallar çəkildiyinə görə, həftədə bir dənə bir serial olduğuna görə, bir serialın ödənişi olur. Bizdə isə gündəlik seriallar aylıq ödənişlə həyata keçirilir hamısı. Təbii ki, yəni maaş qismində az bir məbləğ, yəni o dərəcəyə çatmayıb ki, məsəl üçün o seriallar kimi. Məsələn, aktyorlar hər zaman şikayət edir ki, məsəl üçün bizim maaşlarımız və yaxud qonorarlarımız azdır, seriala çəkmirlər bizi, serial da çox az ödəniş verir bizə. Yəni bu kimi şikayətlər olur. Amma yenə deyirəm, əvvəlki dövrlərə baxanda artıq hər il arta gedir. Məbləğlər artır və hər il az da olsa artır, az da olsa onların həyat şəraiti yaxşılaşır və ən əsas odur ki, indi bu sektora nə qədər yeni adamlar gəlir. Bir, ikinci də ki, bu sektordan artıq nə qədər insan belə dırnaq içərisində öz evində çörək yapar. Yəni bu var. Bunu bilməliyik biz. Yəni bu çox, əslində çox sevindirici bir haldır ki, televiziyanın qazandığı pulun böyük bir hissəsi gedir serialların maliyyələşdirilməsinə. Bu belədir. Məsələn, hər televiziya, siz analiz edəsəz görəsiniz ki, Azərbaycanda bütün televiziyalar sifariş eləmir seriallar. Yəni, 3 tənə, 4 tənə, 4 televiziya əsasən və ya 5 televiziya belə deyil, sifariş eləyir. Yəni, 4 özəl, bir dənə də dövlət televiziyası, ictimai televiziya sifariş eləyir seriallar. Qalanları hamısı oturub gözləyirlər ki, bunlara nə vaxt
pul ayrılacaq bunlara, nə vaxt kimsə nəsə verəcək ki, bunlar da nəsə eləsinlər. Bax, belə yəni, bir vəziyyət. Yəni, məsəl üçün, televiziya verir ki, bu mövzuda olacaq serial, ya necə? Ya sadəcə edir ki, bizim kanal üçün serial çəkir. Elə televiziyalar var ki, onlar özləri serial çəkir. Məsələn, Xəzər TV özü çəkir. Özü müəyyənləşdirir, özünün daxili qrupası var. Amma digər televiziyalar isə kənar produksionlara, yəni istehsal şirkətlərinə sifarişlər verir. Həmin istehsal şirkətləri isə özləri müəyyənləşdirirlər və onlar razılaşdırırlar mövzuları televiziya ilə və ondan sonra istehsal prosesi başlayır. Məsələn, hansı seriallarınız olub ki, reyting verib, hansı reyting qurbanı olub? Olub. Reyting qurbanı olan keçən ki, bizim bir serialımız reyting qurbanı oldu. Biz polislərdən çəkildik. Polis hekayəsi idi. Amma ortada dəyişdik, məişətə keçdik. Yəni, bizdən tələb olundu ki, məişətə keçin, çünki reytinglər aşağıdır. Elə bir şey var. Bu reyting qurbanı olan serialımız var. Amma elə serialımız olub ki, məsələn, Ögeyana çox yüksək reytinglər verir. Yəni, sponsorlar maraqlıydı da serialların? Var, onda iki dənə sponsor, iki ya üç dənə sponsor var idi yani, serialın. Yəni, televiziya oradan yəni, qoyduğu pulu, xərclədiyi vəsaiti, mənim hissəsini geri götürə bilir. Rüstəm müəllim, ümumiyyətlə, radio proqramları necə hazırlanmalı, dinləyiciyə necə çatdırılmalı? Çünki bir, məsələn, özümün, mən radionu çox sevirəm və gündəlik qulaq asıram, amma ən çox nə xoşuma gəlmir radionu? Radionu açan kimi başladılar qışqırmağa. Və izləyici istərsəməz ya səhər, radio ya səhər qulaq asıraq, ya axşam işdən çıxanda. Məsələn, səhər açanda istərsəməz biraz adam yuxulu olur, biraz DJ, belə desək, aparıcı elə qışqırır ki, yəni o ya öz səsini eşitmir, ya bu sadəcə insanları belə çatdırmaq istəyir. Yəni, nə, həm veriliş olsun, həm xəbər olsun, yəni bu kimi problem. Ümumiyyətlə, radio aparıcıları, radio necə qurulmalıdır, necə çatdırmalıdır dinləyiciyə? Dünyada səhər formatı, FM ümumiyyətlə, radiosu da əyləncə üstündə qurulub. FM formatında yayıma çıxan radiolar əyləncə üstündə qurulub. Yəni, FM formatında demək olar ki, xəbər radiosu və ya digər maarifləndirici bir radio olmur. FM formatı o vaxt fikirləşilib, ya, orada bir qərar qəbul olunub ki, dünyada da belə bir razılığa gəlib ki, FM formatını verək əyləncə üçün. İnsanlar əyləsinlər, musiqi dinləsinlər, digər yəni başqa əyləncə formalarından istifadə edərək, yəni lazım olan tələbatlarını həyata keçirsinlər. Bu budur vəziyyət. Demək, amma digər şey, məsələn AM var. AM yazılır, AM. AM formatı təmiz başladı. O formatda isə başqa tipli verilişlər, başqa tipli radio proqramları istehsal olunub yayımlanır. FM-in əsas vəzifəsi əyləncədir. Yəni musiqi bir də əyləncə. Belə olduğu təqdirdə əyləncə tipli insanlar, aparıcılar, DJ-lər, radio aparıcılar, radio DJ-lər gəlirlər və onlar mütləq səhərdə bir əhval-ruhiyyə yaratmalıdırlar. İnsanları sevindirməli, insanları əyləndirməli, insanlara ən son məlumatları çatdıraraq işə yola salmalıdır. Ola bilər indi, kimsə orada yüksək səslə danışır, bəlkə də qışqırır, kimsə onu deyə bilmərəm. Amma ümumiyyətlə, onu düz qeyd edirsiniz ki, səhər-səhər insanların çox iliyinə işləyən səs tonları ilə müraciət eləmək olmaz ki, insanlar özlərini rahat işə çatdırsınlar. Bir də işdən yorğun qayıdanda, saat 6 ilə 8 arası, radiolar ən çox həmin vaxtda ən əsas proqramlarını salırlar və əyləncə proqramlarını salırlar. Həmin vaxtda da təbii ki, axşam işin yorğunçuluğu sənin çiyinlərində və sən evə qayıdırsan, beynində, başında da 1000 dənə fikir və bu zaman kimsə sənin üzərində şıqırırsa radiodan, təbii ki, o heç də yaxşı bir hal deyil, amma dinləyicilərimiz, daha doğrusu aparıcılarımız anlayırlar məsələn hamısını. Bir çox hallarda normal radio proqramları istehsal olunur. Demirəm ki, bunların hamısı yüksək keyfiyyətdədir, amma artıq həm birinci Azərbaycanda FM radiosunda müəyyən standartlar müəyyənləşib. Müəyyən dünya standartları gətirilib bura və həmin standartlar artıq Azərbaycanda da birə-bir tətbiq olunur. Aparıcı nə qədər danışmalıdır, neçə dəqiqə efirdə olmalıdır, nədən sonra nə gəlməlidir, nə qədər sponsor ola bilər, nə qədər sponsor ola bilməz, ondan sonra hansı mövzular toxunulsa, hansı mövzular səhər olsa, hansı mövzular axşam olsa, necə əyləndirsə insanları, insanlar daha çox auditoriya əldə edər. Bu standartlar artıq oturdulur Azərbaycan efirinə və yavaş-yavaş radiolarda bir-birinə baxa-baxa-baxa, qulaq asa, danışa-danışa, görüşə-görüşə öyrənirlər. Bir də ki, transfer edir radiolarda, böyük bir həmişə transfer olur, aparıcı biraz bu radioda işləyir, biraz o radioda işləyir. Yəni, təcrübəsini bir-birinə paylaşa-paylaşa artıq müəyyən standartlar oturmuşdur FM radio formatında Azərbaycanda. İndi qalır onun keyfiyyət tərəfi
Hər ildə, yəni bütün radiolar keyfiyyət üzərində işləyirlər. Və bu da çox sevindirici bir haldır. Məsələn, bizim radio antendə, yəni mənim də rəhbər olduğum və təhsilçi olduğum radio antendə səhər efirinə saat 9-dan xaricdə deyilən bir veriliş başlayır və dünyanın müxtəlif ölkələrində, müxtəlif paytaxtlarında deyil, balaca bir kəndlərində, balaca bir şəhərlərində yaşamış, işləmiş və ya səyahət etmiş insanlar çox gözəl öz həyat hekayələrini anladırlar. Bu artıq burada nə qışqırmaq var, burada nə şeydir belə gülüş var, saxta gülüş var və s. və s. Amma hələ digər tərəfdən də isə, amma digər tərəfdən isə çox əyləncəlidir əslində. Məsələn, müəyyən yaş qrup insanlar ona qulaq asmaqdan zövq alırlar. Belə bir tipdə veriliş. Amma verilişin bir saat elədir. Ondan əvvəlki saat və ondan sonraki saat isə biraz başqa xarakter daşıyır. Bəli, daha əyləncəli, daha maraqlı, daha informativ xarakter daşıyır. Ona görə də belə tipli verilişlər də var. Məsələn, başqa bir radioda axşamlar həmişə saat 6-dan başlayırdı. Maliyyə xəbərləri, maliyyə dünyasında, bütün dünyada baş verən məsələn maliyyə xəbərləri ilə olan belə bir iş adamları üçün nəzərdə tutulmuş bir veriliş var. Məsələn, bu da çox bir qrup insanlar, iş adamları, hansı ki dünyada iqtisadiyyatla maraqlanan insanlar yəqin ki, ona qulaq asırlar. Məsələn, bu tipdə verilişlər var. Biz bunları niyə məsələn, yaddan çıxardırıq? Təbii ki, amma əsas böyük əksəriyyət isə əyləncədir, zarafatlardır, xoş əhval ruhiyyədir. Bu da bir formatdır. Bu bir yanaşma formasıdır ki, bu günləri bütün dünyada qəbul olunub. Amma maşallah radiolar çoxdur, seçim çoxdur. Bütün dünyada da, Azərbaycanda da seçim çoxdur. Yəni insanlar indi artıq təkcə maşında gedəndə yox, telefonda dünyanın istənilən ölkəsinin radiosuna qulaq asa bilirlər. Belə bir dənə proqram var ki, yer kürəsidir. Yer kürəsini belə əlindən o tərəfə fırla, bu tərəfə fırla, istənilən şeyi kəndin belə radiosu olsa orada çıxır. Elə barmağı yaxınlaşdırırsan, başlayır siyahı açılmağa, o kənddə neçə dənə radio var və o radiolara qulaq asa bilirsən. Yəni artıq texnologiya belə inkişaf elədiyində seçim imkanları yaranır bizim dinləyicilərimiz qarşısında. Amma digər tərəfdən hamı üçün doğmalan özününküdür. Özününkündən çox şey umur, deyir, uman yerdən küsərlər. Ona görə də istəyir ki, özününkü, yəni öz paytaxtında, öz ölkəsində olan verilişlər maraqlı olsun, daha səviyyəli olsun və buna doğru da əslində gedirik. Bilirsiniz ki, təcrübə çox önəmlidir. Məsələn, gənclər, tələbələr televiziya, radio sahəsində çalışmaq istəyirlər və bunun üçün universitetdə böyük bir imkan, kiçik imkanlar yaradılır, amma təbii ki, təcrübənin yerini vermir. Bax, siz gənclərə bir şərait yaradırsınızmı? Məsələn, onlar təcrübə keçsinlər, istər radio, istər televiziyada bir biliklərinizi paylaşırsınızmı bununla bağlı? Bəli, bəli. Bu qaçınılmazdır, çünki yeni nəsil gəlməlidir. Radioda belə də bir qapıdan girirlər, bir qapıdan çıxırlar. İnsanlar gəlir, müəyyən müddət işləyir, sonra gedir, yerini dəyişir, Azərbaycandan köçür və ya başqa şəhərə köçür və ya yaşı etibarı ilə gedir. Amma əsasən gənc nəsil işləyir burada. Gənc nəsildə bilirsiniz də, ideyaları çoxdur, istəkləri çoxdur. Bəziləri başqa ölkədə yaşamaq istəyirlər, müəyyən vaxtdan sonra gedirlər. Ona görə də biz daima fikirləşirik ki, arxası gəlsin. Arxası gəlsin də o deməkdir ki, sən yenə də insanları götürməlisən, onları öyrətməlisən, bu qazanda onlar bişməlidir, ondan sonra isə efir verməlisən onlara və bu da olur. Yəni, bu hər zaman arası kəsilməz bir prosesdir. Gedir bu proses. Bu mümkünsüzdür ki, məsələn, 10 ildən sonra kim olacaq onlar radioda? Elə əvvəlcədən hazırlayasan onlar. Yəni, onlar məsələn... Təcrübə keçmək üçün hər cürə şərait yaradır onlar. Yəni, hər zaman məsələn, Bakı Dövlət Universitetinə müraciət edirlər. Biz onları qəbul edirik, bir neçə nəfər xoşumuza gələn insanlar olsa və qabiliyyətinə inandığımız insanlar olsa, biz onlara saxlayırıq, təklif edirik ki, qalın işləyin, bizlə çalışın. Və ya bak, şeydə, İncəsənət Universitetində, Mədəniyyət və İncəsənət Universitetindən gələn insanlar olurlar, görürsən ki, hazırlıqlılar, çox istedadlı insanlardır, səsləri radioya uyğundur, o zaman biz həmin insanları təbii ki, əməkdaşlıq təklif edirik. Yəni, hal-hazırda Media FM, Anten FM və Media Master-ə rəhbərlik edirsiniz. İlərdəki planlarınız bununla bağlı nə olacaq? Çox planlar var. İnşallah bu illəri bəzi planları görəcəksiniz. O planlar yalaşanda, indi qabaqcadan demirəm, amma mən sizi dəvət edirəm. Gəl öz gözlərinizlə görərsiniz ki, nələr olacaq. Amma bir şey deyim ki, həm yəni, texniki baxımdan, həm də yaradıcı baxımdan daima inkişafdır. Əsas plan, əsas strateji yol daima inkişafdır.
Yəni daim inkişaf eləməsək, yəni biz qalarıq. Məsələn, hər il yeni texnologiyalar çıxır. Biz mütləq dünyanın başqa ölkələrində, aparıcı ölkələrində, yəni texnologiyanın araşdırıldığı və inkişaf etdirildiyi ölkələrdə olmalıyıq və görməliyik ki, nə baş verir. Həm texniki baxımdan, həm yaradıcılıq baxımdan nələr baş verir. Hansı formatlar yaranır, hansı təqdimat formaları yaranır ki, bunları mənimsəməliyik, özümüz düşünməliyik bu barədə. Ondan sonra bütün bunların hamısını da özümüzün yerli mentalitetimizlə, yerli sosial şəraitimizlə uyğunlaşdırıb adaptasiya eləməliyik. Bunların hamısı ki, bizdə bu necə calaq ola bilər, bizdə necə o adaptasiya ola bilər və ya olmaz, bizə lazımdır mı, lazım deyilmi və s. və s. Bunlar hamısı araşdırılır və inkişaf üçün tətbiq olunur. Bu belədir. Amma yəni bu ilki planlar texnoloji baxımdan yeni texnoloji səviyyəyə qalxmaqdır. Onun üçün artıq addımlar atmışıq. Yaxın vaxtlarda onlar görünəcək. Digər tərəfdən isə radio formatına uyğun istehsal proseslərinin yaradılmasıdır. Yəni ki, radio yalnız səs masasının qarşısına keçib mikrofonu açıb danışmaq deyil. Bunun arxa tərəfi vardır. O arxa tərəfi biz istəyirik inkişaf elətdirək ki, arxa tərəfdə yəni ki, əvvəlcədən hazırlanmış, yazılmış, montaj olunmuş, amma formata uyğun verilişlərin hazırlanmasıdır. Bu günləri bu proses Azərbaycanda çox azdır, amma biz bunu bu ildən yenidən başladıq və görəcəksiniz ki, əvvəlcədən hazırlanmış, yazılmış, ondan sonra üstündə ciddi işlənilmiş, hər saniyəsi, hər dəqiqəsi analiz olunmuş verilişlər daha tutarlı, daha belə dinlədikcə xoşumuza gələn bir səviyyəyə qalxıb və onları da tamaşaçı bəyənir, qəbul edir. Məsələn, biz yeni ildə bunu elədik. Yeni il günlərində biz yeni günlərinin, tətil günlərinin hamısına verilişlər hazırladıq. Əvvəlcədən yazdıq, əvvəlcədən çox ciddi montaj elədik, effektləri ilə, səsləri ilə, nələri ilə, nələri ilə, seçimləri ilə qoyduq və çox gözəl o da bizə şey qazandı. Geri dönüş oldu. Bəli, geri dönüş qazandı. Çox təşəkkür edirəm, sizə uğurlar arz edirəm. Təşəkkür edirəm, sağ olun. Sizə də uğurlar arz edirəm. Saytınıza inkişaf arz edirəm. Hər zaman, hər zaman öz auditoriyanızın genişlənməsi və artması, auditoriyanızda sizə xeyir gətirməsini arz edirəm. Çox sağ olun.